Axşamınız xeyir olsun. STV xəbərin əsas quraxılışını təqdim edirik. Beləliklə bugün STV xəbərdə hansı hadisələrdən danışdıq? Səhiyyədə hansı yeniliklər baş verir? Birlikdə izləyək. İlk əvvəl süni bətindən danışmaq istəyirəm. Artıq qadınlar süni mayallanma ilə kişilərə heç bir ehtiyac duymurdularsa, kişilər də bundan sonra övladlarının olması üçün və yaxud da belə deyək, nəsillərinin artırılması üçün qadınlara heç bir ehtiyac duymayacaqlar. Belə ki, mütəxəssislərin bugün verdiyi proqnozlara görə, ektogenes texnologiyaların hər yerdə tətbiq ediləcəyi vaxt artıq yaxınlaşır. Yəni, uşaqlar xüsusi yaradılmış süni bətinlərdə böyüdüləcəklər. Hər şey 2001-ci ildə xüsusi olaraq yetişdirilmiş toxumalardan belə bir uşaqlığın yaradılması ilə başladı. Daha sonra texnologiya siçanlar üzərində sınaqdan keçildi. Süni bir bətində bir neçə gəmirici embriyon uğurla böyüdü. Hazırda isə artıq bizi insan sınaqları gözləyir. Bəzi fəallar bu texnologiyanı faydalı hesab edirlər, çünki o, ölü doğumların sayını azalda bilər. Çünki döl daimi və yaxından nəzarət altında olacaq. Uğursuzluqlar halında asanlıqla əldə edilə bilərlər. Ancaq digərləri bunu sosial rolları yenidən müəyyənləşdiriləcəyini, uşaqla anası arasındakı əlaqəni məhv eləyəcəyini iddia edirlər. Qeyd edirlər ki, süni uşaqlıq oksigen və əsas qida maddələri həmçinin amniotik maye ilə təmin etmək üçün xüsusi sistem tələb edir. Embriyon yeni plasenta maşınına qoşulacaq və sensorlar onun inkişafını izləmək üçün onun həyatı əlamətlərini nəzarət edəcəklər. Ola bilsin ki, bu texnologiya tək başına uşaq dünyaya gətirə bilməyən qadınlar üçün istifadə olunmağa başlayacaq. Yəni, suraqat analığı əvəz eləyəcək. Məşhur futuroloq Zoltan İştvan hesab edir ki, təsvir edilən yeni texnologiya maksimum 20 ildən sonra istifadəyə hazır olacaq və 30 ildən sonra istifadəyə başlayacaq. Onun fikrincə, bugün texniki bazı demək olar ki, elm tərəfindən hazırlanıb, lakin hüquqi və etnik problemlər onun həyata keçirilməsinin başlanğıcını dayandırır. Bioloq Arati Prasad da belə bir üsulun təbii doğuşdan daha üstün olacağını müdafiə edir. Bu, qadınlar üçün daha yaxşı alternativ olduğuna görədir. Belə ki, hamiləlik riskli və hətta həyat üçün təhlükə yaratmağa davam edir və sonsuzluq problemi artır. Və belə bir alternativ bizim hər birimiz üçün çox cəlb edici görünə bilər, deyə alim deyib. Amma şəxsi fikrimdə düşünürəm ki, bundan sonra yəqin ki, kişilər qadınlara, qadınlar kişilərə ehtiyac duymayacaqlar. Bu isə nə deməkdir? Nənələrimiz demişkən, dünyanın sonu gəlir. Bioloji yaşlanma hamıda və bütün toxumalarda eyni sürətlə getmir. Ona görə də yaşa dolduqca fərddən asılı olaraq orqan və toxumaların da yaşlanması fərqli sürətlə gelir. Bəli, nə qədər qəribə səslənsə də bu proses artıq erkən gənclik dövründən bəzi fərdlərdə isə daha tez başlayır. Mütəxəssislər deyirlər ki, diskdə suyun miqdarı azaldıqca disk yırtıqları yaranır. Qəfil, yük qaldırma, kiçik travmalar, yöndəmsiz hərəkətlər, hətta deyim ki, bəzən öskürmək və asqırmaq kimi məsum fizioloji aktlar da disk yırtıqlarına səbəb ola bilər. Səbəbsə sadədir, artıq disk özü sağlam deyil. Bu səbəbdən də disk yırtıqları yaranır. Disk yırtığı demək olar ki, hər yaşda baş verə bilən, daha çox 30-60 yaş arasında rast gəlinən bir xəstəlikdir. Xəstəlik zamanında müalicə olunmasa, yeriyə bilməmək, sidik və ya nəcis tutmamaq, asan yorğunluq və iqtidarsızlıq kimi sağlamlıq problemlərinə səbəb ola bilər. Disk yırtığının ən çox görülən simptomu ayaq ağrısı olsa da, pozğunluğun mexanizmi simptomların fərqli olmasına səbəb ola bilər. Nəzərinizə çatdıraq ki, insan yaşlandıqca diskin içindəki quruluş su itirir və fəqərələr arasındakı disk sağlam şəkildə yastıq funksiyasını yerinə yetirə bilməməyə başlayır. Beləliklə, diskin xarici təbəqəsi çatlayır və diskin yer dəyişməsinə və ya başqa sözlə yırtığına səbəb olur. Tibbdə bel disk yırtığı olaraq təyin olunan disk yırtığına səbəb olan bu vəziyyət onurğadan keçən sinirlərin sıxılmasına da səbəb olur. Bu vəziyyət beldən qaynaqlanan ayaq ağrısı, uyuşma və zəifliyə səbəb olur. Gərginlik, ağırlıq qaldırma, artıq çəki, doğuş və travma kimi faktorlarla inkişaf edə bilən disk yırtığı insanın həyat keyfiyyətinin azalmasına səbəb olur. Fəqərəarası disk yırtıqları belə deyək də, yəni bildiyimiz kimi fəqərələri bir-biri ilə birləşdirən, yəni fəqərə arasında yerləşir, hansı ki
pulpoz nüvədən və fibroz həlqədən ibarətdir. Və burada əsasən fibroz həlqənin zədələnməsi nəticəsində pulpoz nüvə ilə bərabər kanala doğru axmasıdır. Bu da yerləşmə yerinə görə simptomlar, əlamətlər verə bilər. Məsələn, əgər burada sinir kökçüyü sıxılırsa, artıq xəstənin daha çox narahat edəcək. Yəni, bəzən ola bilər ki, böyük bir yırtıq ola bilər, amma sinir kökçüyünə toxunmursa xəstəyə narahatçılıq verməyə bilər. Amma kiçik bir yırtıq, protruziya belə sinir kökçüyünü sıxırsa, sinirə təması varsa, artıq burada istər boyunda olarsa yuxarı ətraflara, aşağı ətraflara, beldə olarsa aşağı ətraflara yayılan ağrılar, uyuşmalar, keymələr, göynədici ağrılar, ayaq quruması hissiyatı kimi hissiyat yarana bilir. Bel yırtığı ağrısı insanın gündəlik fəaliyyətlərini yerinə yetirməsinə mane olacaq səviyyədə ola bilər. Xəstəliyin müalicəsində əsas amillərdən biri fizioterapiya və idman hərəkətləridir. Unutmaq olmaz ki, yırtıq disk üçün məşq planlaması fiziki terapevt tərəfindən fərdi olaraq həyata keçirilməməlidir. Bəzən olur ki, heç təsadüfi bir müayinə nəticəsində meydana çıxır. Yəni, var sadəcə olaraq heç bir simptom vermir. Əgər heç bir simptom narahatçılıq vermirsə, burada hər hansı bir müalicəyə də ehtiyac yoxdur. Müalicə olunmadıqda, əgər kökçüyün sıxılması varsa, bu cür uzun müddət davam edirsə, yəni burada artıq, məsəl üçün, bel fəqərəsində olan bir yırtıq uzun müddət bu cür qalırsa, kökçük sıxılırsa, bu zaman verdiyi fəsad pəncənin parezi, yəni yeridikdə ayaq pəncədə düşük, ayağın həmin ətrafın arıqlaması, kiçik çanaq orqanlarının funksiyasının pozulması, xüsusən sidiyə getmənin pozulması və s. kimi hallarından özünü biruzə verir. Və bir də kəskin ağrı, yəni dözülməyən ağrılar var ki, burada əgər daha irəlləmiş haldırsa, artıq əməliyyata göstəriş olur. Qeyd edək ki, disk yırtığına diaqnoz qoymaq üçün xəstənin klinik nəticələri qiymətləndirilməlidir. MRT kimi radioloji görüntüləmə üsullarından istifadə olunur. Əldə edilən bütün tapıntılar işığında şəxsə disk yırtığı diaqnozu qoyulur. Disk yırtığının müalicəsi müxtəlif yollarla həyata keçirilə bilər. Bu məqamı müəyyən edən amil şəxsin şikayətlərinin şiddətidir. Məsələn, disk yırtığı olaraq bilinən qığırdaq önündə sonuncu birləşdirici toxumanın qopması halında təcili cərrahi müdaxilə tələb olunduğu halda yüngül ağrıya səbəb olan yırtıq səfi fiziki müalicə üsulları ilə və yaxud da dərmanlarla müalicə edilə bilər. Disk yırtığının başlıca bir müalicə üsulu əməliyyatdır. Ümumi, lokal və ya onurğa anesteziyası ilə aparılan əməliyyat zamanı xəstə meyilli vəziyyətdə olur. Cərrahiyə yırtıq olduğu təsbit edilən diskin üstündəki toxumada kiçik bir kəsik edilərək həyata keçirilir. Bu üsulla yırtıq diskin bir hissəsi çıxarılır. Disk yırtığı əməliyyatından sonra xəstə anesteziya keçincə yeriyə bilir. Xəstə adətən 24 saat ərzində evə buraxılır. Əməliyyatdan sonra 4 həftə maşın sürmək, uzun müddət oturmaq, yük qaldırmaq və ya əyilmə kimi fəaliyyətlərdən qaçmaq lazımdır. Həkim lazım olduqda yırtıq disk korsetini tövsiyə edə bilər. Əgər sizdə disk yırtığının əlamətləri varsa, ən yaxın tibb müəssisəsinə müraciət etməyi və müayinədən keçməyi unutmayın. Fərid Yusif, Səbuhi Mustafayev, STV Xəbər. Yenə maraqlı bir kəşf süni intellekt xərçəng xəstələrinin qalan ömrünü hesabladı. Belə ki, Amerika Birləşmiş Ştatlarında tədqiqatçılar xərçəng diaqnozu qoyulmuş xəstələrin qalan ömrünü proqnozlaşdırmaq üçün süni intellektə əsaslanan alət hazırlayıblar. Alimlər 400 min müxtəlif xərçəng növü olan insanın müayinə olunduğunu və süni intellektin xəstələrin qalan ömrünü çox dəqiq proqnozlaşdırdığını bildiriblər. Amerika Birləşmiş Ştatlarının Illinois ştatındakı universitet tibb mərkəzindən tədqiqatçılar 2015-2017-ci illər arasında xərçəng diaqnozu qoyulmuş təxminən 260 min döş, 77 min tiroid və 85 min mədaltı vəzi xərçəngi xəstələrindən əldə edilən məlumatları araşdırıblar. Araşdırmanı aparan Lauren, süni intellektin məlumatları son dərəcə dəqiqliklə araşdırılan xərçəng xəstələrinin ömrünü hesabladığını açıqlayıb. Qeyd edək ki, tədqiqatın nəticələri Amerika Cərrahlar Kolleci 2023 klinik kongresində təqdim olunub. Xərçəng peyvəndi də var, bilirsiniz. Şişlərdə %30 azalma yaradı bu peyvənd. İspaniyanın paytaxtı Madriddə keçirilən Avropa Tibb Onkologiya Cəmiyyətinin kongresində Biotexnologiya şirkətinin Biotechin qurucuları Uğur Şahin və Özləm Türeci 15 ildir üzərində çalışdırdıqları xərçəng peyvəndinin ilkin nəticələrini açıqlayıblar. Belə ki, xərçəng peyvəndi olan karbon tətbiq olunduğu subyektlərin 59%-də şişlərin ən azı 30% kiçildiyi açıqlanıb.
Nəticələrdə şişlərin böyüməsini dayandırıla biləcəyi və hətta onların kiçildə biləcəyi də aydın olub. Peyvəndin 44 xəstəyə 4 dozada tətbiq edildiyi və xəstələrin %59-unda şişlərin ən azı 30% kiçildiyi bildirilib. Deyilənlərin 95%-ində peyvənddən sonra xərçəngin stabilləşdiyi və böyüməsini dayandığı bildirilib. Qeyd edək ki, Biotech 2030-cu ilə qədər təxminən 10 min xərçəng xəstəsini müalicə etməyi hədəfləyir. Göz yaşlarının təxminən 98% sudur, qalanı isə duz, zülal, hormonlar və bəzi digər maddələrdir. Amerikalı alimlər araşdırma aparıblar və araşdırmalara görə çox ağlayan insanlar daha kreativ və yaradıcı olurlar. Yəqin ki, elə ona görədir ki, biz ağlayandan sonra daha kreativ oluruq. Ümumiyyətlə, göz yaşlarının tərkibində olan lisozium maddəsi təbii antibiotikdir. Bu maddə gözləri infeksiyalardan qoruyur. Göz yaşlarının kimyəvi tərkibi dəyişilir insana görə. İnsan kədərdən ağlayanda göz yaşları daha duzlu olur, hətta acı da olur. Sevinəndə isə tam əksinə. Niyə qadınlar daha çox ağlayır, bilirsiniz? Kişilər ağlamırlar. Məsələ burasındadır ki, kişi hormonu olan testosteron göz yaşlarının ifrazını azaldır. Qadın hormonu oksitosin isə tam əksinə artırır. Yaşlandıqca kişi orqanizmdə testosteronun ifrazı azalır və bu səbəbdən də yaşlı kişilər daha ağlağan olurlar. Daha ətraflı materialdır. Hər bir gözün yuxarı kənar küncündə təxminən badam boyda olan göz yaşı vəzləri var. Göz yaşı vəzləri daim göz yaşı hazırlayır və gözlərə axıdılır. Hər dəfə göz qırplanda az miqdarda göz yaşı axaraq gözlərimizi yuyur və nəmləndirir. Bəzi hallarda, məsələn, gözə toz düşəndə göz yaşlarının axması da artır. Göz həkimi Kəmalə Mustafayeva STV xəbəri açıqlamasında bildirir ki, güclü emosiyalar keçirəndə orqanizm stres hormonları ifraz eləyir. Onlar xüsusilə göz yaşlarının tərkibində çox olurlar və biz ağlayanda həmin maddələri orqanizmdən kənar eləyirik. Gözümüzdən yaş axmasının əsas səbəbi bildiyimiz kimi bizim gözümüzün yuxarı bayır küncündə badam böyüklüyündə göz yaşı vəzisi yerləşir. Normal halda biz gözümüzü yuman zaman həmin gözümüzdən müəyyən qədər yaş axır. Lakin biz ağlayan zaman gözümüzdən həddən çox yaş axmasının səbəbi ağladıqda, emosional hal keçirdikdə stres hormonları artır. Həmin stres hormonları göz yaşında içərisində həddən çox olur və bu zaman buna bağlı olaraq gözümüzdən xeyli yaş axmış olur. Gözdən yaş axdıqdan sonra insanda yaranan sanki bir rahatlıq hissi də məhz bu hormonlarla əlaqədardır. Stres orqanizmdən xaric olunduğu üçün ağladıqdan sonra insan özünü daha yüngül, daha rahatlamış hiss edir. Gözlərimiz görmə duyğumuzu təmin edən ən mühüm orqanlardan biridir. Göz ovuşdurmağın zərərlərindən danışan Kəmalə Mustafayeva gözləri tez-tez qaşımaq və ovuşdurmağın bir çox xəstəliyə səbəb ola biləcəyini bildirir. Bu xəstəliklərdən biri də keratokonusdur. Xəstəliyin erkən mərhələsində görmədə bir problem yoxdur. Xəstəlik inkişaf elədikcə yaxından görmədə çətinlik və astigmatik qüsurlar ortaya çıxmağa başlayır. Gözləri həddən artıq ovxalmaq əlbəttə ki, gözlərimiz üçün çox zərərlidir. Bu, adətən biz daha çox allergik xəstəliyi olanlarda rast gəlirik. Hansı ki, bəzi qrup pasiyentlər vardır ki, onlarda allergik konyunktivit olur və belə pasiyentlər dayanmadan gözlərini ovxalayırlar. Gözləri ovxalayan zaman gözün üst təbəqəsi, buynuz qişası dediyimiz təbəqədə zədələnmələr yarana bilər. Və bu zədələnmələr nəticəsində də gözümüzdə görmənin azalması, hətta itirilməsinə qədər gedə bilər. Bəzən də olur ki, gözləri ovxalamaq gözün ağır xəstəliklərindən biri olan keratokonus xəstəliyinin bir əlaməti olar. Ona görə də məsləhətdir ki, əgər gözlərində qaşınma şikayəti, ağrı, narahatçılıq olan pasiyentlər varsa, vaxtında həkimə müraciət etsinlər və bu gözlərdə olan qaşınmanın səbəbi araşdırılmış olsun. Qeyd edək ki, keratokonus adətən yeniyetməlik dövründə baş verir. Keratokonusun dəqiq səbəbi yoxdur. Bu, ailəvi, yəni genetikdir. 20-40 yaş arasında irəliyir və 40 yaşından sonra sabitləşir. Xəstəlik irki mərhədə aşkar edildikdə müxtəlif müalicələrlə gedişatı ləngitmək və yaxud da dayandırmaq olar. Allergik xəstəliklərə görə gözü ovuşdurmağın, gözün şəffaf təbəqəsinin incəlməsi və daralması ilə xarakterizə olunan keratokonusun yaranmasına zəmin yarada, inkişafını isə sürətləndirə bilərsiz. Şanu Qasımova, Səbuhil Mustafayev, SV Xəbər. Belə, bugünlük sizə çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Sabah yenə eyni saatda, eyni məkanda hər vaxtınız xeyir demək ümidi ilə görüşərik.